Selamu aleyküm ve rahmetullahi ve berekatuh. Mühterem bacı ve kardeşlerim, Allah'ın izniyle, Allah'ın yardımıyla elhamdülillah herifleri kurtardık. Bugün ise tecvid ilmi hakkında, tecvid ilminin fəziləti haqqında söhbət açmaq istəyirik. Gəlin bilək ki, təcvid nədir? Təcvid nə haqqdadır? Ümumən, təcvid elminin bəhsi nədir? Və təcvid, necə bəzi alimlər deyir, xüsusən İbnül Cəzəri, rahiməhullah, buyurur, Ət-təcvidu huva hilyətü tilavəti və zinətül qiraəti. Təcvid tilavəti gözəlləşdirməkdir və qiraəti zinətləndirməkdir. Və huva i'tail hurufi haqqahu və tərtibə məratibihə və o hər bir hərfin haqqını verməkdir. Yəni, hər bir hərfin haqqını vermək, biz dedik ki, o dəfə ərəb dində bəzi hərflər var ki, bunlar oxşar hərflərdir. Məsələn, zə, zə, va, la. Bu hərfləri düzgün bir formada tələffüz etməsək, məna dəyişə bilər. Və ona görə İbnül Cəzəri buyurur, Və huvə i'ta'ul hurufi haqqahu av huquqahu. Və təcvid elmi hər bir hərfin haqqını verməkdir. Və tərtibə məratibəhə və ruddəl hərfi ilə məxrəcihi. Və hər bir hərfin öz məxrəcindən tələffüz olunmasıdır. Və biz də elhamdülillah keçən dərslərimizdə, keçən bu 6 dərsdə bütün hərflərin məxrəcini sizə izah etdik. Və ilhaquhu bi nazarihi və şəklihi və işba'u lafzihi və təltifin nutqi bihi alə hali siğatihi və heyətihi min qayri israfin və la təassufin və la ifratin və la təkəllufi. Və dediyim kimi, hər bir hərfin haqqını vermək, məd, qunnə, idğam kimi qayda qanunlardan istifadə etmək və heç bir əziyyət, zülüm olmadan və heç bir təkəllüf olmadan, əziyyət çəkmədən həmin hərfləri öz məxrəcindən tələffüz etməkdir. Və ya başqa alimlər buyurur ki, Ət-təcvidu tilavətul Qur'an bi-i'tai kulli harfin haqqahu min məxrəcihi və sifəti. Təcvid elmi Qur'an-ı Kerimin gözəl bir şəkildə tilavət olunmasıdır. Və hər bir hərfin haqqını verməsidir və hər bir hərfin öz məxrəcini və sifətini düzgün bir formada çıxartmağa deyilir. Və bilmək lazımdır ki, ən birinci təcvid sözü cəvvədə feilindən gəlir və gözəlləşdirmək deməkdir. Təcvid cəvvədə feilindən gəlir və gözəlləşdirmək deməkdir. Deməli, bir məsələ də var. Bilirik ki, Qur'an-ı Kerimin bəzi adları var və bunların ən məşhurları 5-dir. Ən məşhurları 5-dir. Birincisi, Əl-Qur'an, sonra Əl-Furqan, Əl-Kitab, Əl-Zikr, Əl-Tənzil. Və bunlar 5 adlar ən məşhur olan adlardır. Bir də Mushaf. Bunlar da bu adda ən məşhur adlardandır. Amma İslam ümmətində ən məşhuru Əl-Qur'andır. Əl-Qur'an qara fiilindən gəlib və oxumaq deməkdir. Oxunan kitab. Baxın, hətta sözün özü Qur'an oxumaq üçün. Adı oxumaqdan gəlib. Onu üstünü silmək, təmizləmək, evin yuxarı başına qoymaq üçün və ya ölülər üçün, oxumaq üçün, yəni emməyib. Bu kitabın adı Qur'an qaraadan gəlib, oxumaq. Və bu yenə dəlalət edir ki, bəzi ağıl sahibləri dərk etsinlər və bilsinlər ki, bu kitab oxunmalıdır. Və qiraətin bir neçə cür mərhələsi var.
Yani insan Müslüman Kur'an-ı Kerim okuyarken bir neçe cür okuyabilir ve bunlar hamısı caizdir, icazelidir. Onlardan et-tertil veya et-tehkik, ikinci et-tedvir, bir de hadr. Et-tertil veya et-tehkik, alimler buyurur ki kıraati okuyarken yavaş yavaş, aram aram manalarını düşünerek ve tecvid ehkamlarına emel ederek okumaktır. Ve bu en fezletli okunuştur. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. Ve bu formada okunuş en fezletli okunuştur. Ve sözsüz şu tecvid ehkamlarına emel ederek ve ayelerin manasını başa düşerek ve bu cür okunuş Peygamberimiz sallallahu aleyhi ve sellemin okunuşudur. Çünkü Ayşe radıyallahu anh'dan soruşuldu şu Peygamberimiz sallallahu aleyhi ve sellem nece okuyardı? Ayşe radıyallahu anh'a buyurdu şey aram aram okuyardı. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Bu cür okuyup hemin manaları düşünerek, tedebbür ederek ve beyninde kimin kitabını okuyorsan, ne için okuyorsan ve bu okuduğuna göre seni ne gözlüyor? اِقْرَأُ الْقُرْآنَ فَاِنَّهُ يَأْتِ يَوْمَ الْقِيَامَةِ شَفِيعًا لِأَصْحَابِهِ Kur'an okuyun. Çünkü Kur'an kıyamet günü sizin için şefaatçi olarak gelecek. Subhanallah. Bu hadisi, bu dediğin manaları beyninde formalaştırıp okumaktır. Bunun adı tertildir, tertil. Ona göre Uca Rabbimiz buyurur, وَرَدِّلِ الْقُرْآنَ تَرْتِيلًا Muzzemmil suresi 4. ayet, Kur'an'ı aram aram oku, tertille oku. Ve bu da en fezletli okunuştur. İkinci, et-tedvir. Et-tedvir. Ve tedvir kıraati, huve kıraatul Kur'anil kerimi bi haletin mutevassıtatin beynel itmi'nani ve sur'a ma'a mura'ati ahkam at-tajwidi. Alimler buyurur, tedvir ise Kur'an-ı Kerim'i orta bir seviyede okumaktır ve hem rahat bir seviyede hem de biraz süratli bir seviyede okumaktır ve bu hususen de böyle diyeyim ezber edenler veya ezberini tekrarlayan insanlar için. Misal olarak Elhamdülillahi Rabbil Alemin, Errahmanirrahim, Maliki Yevmiddin, İyyâke na'budu ve iyyâke nesta'in. Yani tertilden daha bir surette okumaktır. Buna da tedbir değildir. Ve bu okunuşta da sözsüz şey tecvid ehkamlarına emel olunmalıdır. Üçüncü okunuş el-hadr. El-hadr ve huve qira'atul Kur'an bi sur'atin ma'al muhafazati ala ahkam at-tajwid. Kur'an-ı Kerim'i suretli bir şekilde okumaktır. Elhamdülillahi Rabbil alemin, Errahmanirrahim, Maliki yevmiddin, İyyâke na'budu ve İyyâke nesta'in. Kur'an-ı Kerim'i Müslüman kâri okuyarken Kur'an-ı Kerim'i suretli okunuşla ama tecvid ehkamlarına emel ederek heriflerin mehrecini pozmamak şartıyla okumaya hadir değildir. Ve bunun üçü de üç forması, üçü de caizdir. İslam alimleri bu üç formasını, üçünü de caiz görürler. Ve tecvid ilmi hakkında bayağı dedim ki tecvid ilmi lügati cihetten, lügati manası gözelleştirmek demektir. İstilahi manası ise alimler müxtəlif tərəflər verib və onlardan bəzlədi ki, min haythu
i'ta'ul hurufi hakkahu min as-sifatil lazimati allati la tufariquha kel isti'la vel istifal. Yani her bir harfin hakkını vermektir. Hemçinin her bir harfin sıfatını vermektir. Biz sonra sizinle harflerin sıfatı deyilen bir anlam var. O dersi de inşallah geleceğe geçeceği ve buna tecvid ilminin islahi manada tarifi deyilir. Her bir harfin hakkını, her bir harfin sıfatını ve med, gunne, idgam kimi tecvid ehkamlarına emel etmeye deyilir. Ve tecvid ilminin gayesi, məqsədi ismetul lisan minel lehni likeyne nalel rizallah. Dilimizi səhflərdən qorumaqdır. Allah'ın razılığını kazanmak için. Ve biz məxrəc elminə öyrəndik ki, orada olan eyni oxşar hərfləri bir-birindən ayıraq. Və bilirsiniz ki, Quran elmi ən möhtərəm və ən uca elmlərdəndir. Və təcvid elmi iki hissəyə bölünür. Təcvid əməli, təcvid ilmi. Təcvid əməli, təcvid ilmi. Birinci qisim əməli təcviddir. Və qəsd olunan əməli təcviddən tilavatul Qur'anil kerim tilavatan mucawwadatan kama unzilat ala rasulillah sallallahu aleyhi ve sellem. Qur'an-ı Kerim'i okumak, tilavet etmek o formadaki hansı ki Allah Subhanahu ve Teala o şekilde Allah'ın elçisine indirip ve bunun hükmü vacibdir. Vücuben ayniyen ala kulli muslimin ve muslimetin. Her bir Müslüman kişi ve kadına bunun hükmü vacibdir. O defa misal çektim. Bir insanı gösterdiler veya bir insanla ben ders dinledim ondan. Bu insan 15 yıldır ki namazdadır ve İyyâke na'budu ve İyyâke nesta'inin yerine 15 yıldır ki İyyâke na'budu İyyâke nesta'in deyir. Vav harfini demir. Ve bunun üzerine 15 yıldır ki hemin bu sureni düzeltmeyi vacip olup neyin ki onun üzerine ümumen kim ki gündeli istifade ettiği İhlas suresi, Nesli, Felekli veya gündeli 5 defa okuduğumuz El-Fatiha suresidir. Bunları örgənmesi üzerine vacibdir. Her bir Müslüman kişinin ve kadının üzerine. Ve delil Allah subhanahu teala buyurur وَرَدْتِلِ الْقُرْآنَ تَرْتِيلَ Kur'an'ı tertille oku, aram oku. Ve Müzdemmil suresi 4. ayda. Ve İbn-i Cezer'e deyir El-Akhzu bit-tecvidi hatmun lazimu Men lem yucavvidul Kur'an atimu Liannehu bihil ilahu enzela Ve hakeza minhu ileyna vasala. Tecvidle Kur'an-ı Kerim'i okumak mütlaqdir. Ve kim tecvidle Kur'an-ı Kerim'i okumazsa günahkardır. Çünkü o Allah tarafından inip ve peygamber ve sahabeler vasıtasıyla bize bu cür çattırılıp. Bunu ise İbnül Cezeri öz meşhur El Cezeriye şehrinde buyurur. Ve dediğim kimi o birinci kisim emeli tecvittir. Hansı ki her bir Müslümanın boyuna onun gündeli okuduğu, gündeli istifade ettiği bazı ayetler, mesela İhlas suresi, Felek suresi, mesela Nes suresi, hansı ki o surelerden istifade edip bunları əzbəlləməsi və düzgün formada oxunması onun üzərinə vacibdir. İkinci isə ət-təcvid ən-navari, nəzəri təcviddir. Və bu da alimlər buyurur ki, mərifətü qavaidihi və əhkəmihi əl-ilmiyyə əlləti səyəbdəu təfsiluhə təliyən inşallah. Və bu da təcvid əhkəmlarının qaydalarını bilməkdir. Və məsələn, idğam nədir? İxfa nədir, izhar nədir və bunun hükmü fardu kifayədir, vücub kifayə. Yəni, hər bir mütləq bir müsəlmana vacib deyil. Əgər bir neçə bir insan bunu öyrənibsə və onu insanlara çatdırırsa, qalanlarının üzərindən bu hüküm qalxır. Və bunun hükmü isə alimlər ixtilaf edib, bəziləri deyirlər ki, Qur'an-ı Kerim bu cür oxumaq fərzdir. Və bəziləri deyirlər ki, yox, müstəhəbdir. İnşallah biz də
Allah'ın kelamını olduğu için biz inşallah çalışaq ki bu yani tecvid elminden möhkəm yapışaq. Sonra bir məsələ də izah edeyim. Bu səhflərdir. Ləhn deyirlər buna tecvid elmində. Ləhn mənası huval xata vel meylu anis savab. Səhvdir və düzgün oxunuşdan üz döndərməkdir. Və səhflər Qurani Kerim'i oxuyarkən səhflər iki qismə bölünür. Ləhnun cəli və ləhnun xafif. Açıq aydın səhflər, böyük səhflər və kiçik səhflər. Birinci, əl-qismul əvvəl əl-cəli. Yəni, açıq aydın səhflərdir və bu da xüsusən hərəkələrdə olan səhflərdir və ya hər hansı bir hərfi deməməkdən, bayaq dediyim kimi, İyyəkə nə'budu və İyyəkə nəstə'inin əvəzinə İyyəkə nə'budu, İyyəkə nəstə'in vavı deməmək və ya اهدنا الصراط المستقيم صراط الذين انعمت اذنا انعمت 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 demey uyla veya uyla demey veya elhamdülillahin yerine elhamdülillahi elhamdülillahi demey bunlar hamısı böyük səhflərdəndir və bunları etmək haramdır. Və bunları etmək haramdır. Və bundan qorunmaq üçün müsəlman gərək təcvid elmini öyrənsin, hərflərin məxrəcini öyrənsin və gündəlik namazlarda istifadə etdiyi surələri bilən insanlara oxusun ki, həmin səhvləri düzəldirsin. Və inşallah belə bir fikrimiz var bizim, inşallah bu otaqda mikrofon bizim mütəmadi dərslərimizdə iştirak edən tələbələrə veriləcək. Və onlar Qur'an-ı Kerim'i inşallah oxuyacaqlar və sonra isə biz öz fikirlərimizi və qeydlərimizi onlara bildirəcək inşallah. İkinci isə ləhnun xafidir inşallah. Qısa və ya belə deyək, kiçik səhvlərdir. Və bu da hansı səhvlərdir? Məsələn, tutaq ki, məd hökmünə əməl etməmək, ixfa hökmünə əməl etməmək, idğam hökmünə əməl etməmək. Və bu şeydə də alimlər də iki qismə bölünüb. Bəziləri deyiblər ki, bu cürdə etmək haramdır. Əgər ümumən qari bunun hökmünü bilirsə və bunu etmirsə, məsələn, tutaq ki, və məy yəməl. Burada idğam məlğun nədir? Bunun hökmünü bilib, qəsdən əməl etmirsə, bəzi Quran alimləri deyiblər ki, bu haramdır. Amma inşallah ən səhi budur ki, bu məkruhdur. Bu məkruhdur. Ən azı bir insan əgər təcvid elmini bilmirsə və Qur'an-ı Kerimi həmin formada bilməyə oxuyursa, düzdür, savabı almağını alır. Allah tərəfindən savabı var, amma məkruhun da içindədir. Yəni, Allah subhanahu teala savab verir və onunla bərabər onun üzərində məkruh bir qaydası var ki, artıq bu cür oxunuş belə deyək, bəyənilmir. Və çalışmalıdır ki, öz oxunuşunu düzətsin. Mən inşallah bu gün sizinlə dərsi yəni, bitirmək istəyirəm. Çünki bu qədər kifayət edər, məlumat çox oldu. Və hər dəfə olduğu kimi biz bu gün də sizinlə bir surə oxuyaq. Və əlbəttə ki, əzbərləyən insanlar əzbərləyir. Əzbərləməyənlər isə özündən başqa heç kimi qınamasınlar. Əzbərləyən insanlar əzbərləyir, əzbərləməyən insanlar isə özündən başqasını heç kimi qınamasınlar. Artıq belə deyək də, hüccət onların üzərindən yavaş-yavaş qalxır. Çünki əlhamdülillə canlı bir şəkildə bu surə oxunur, yavaş-yavaş oxunur, izah olunur və çalışsın, faydalansın və əzbərləsin. Bugün inşallah sizinlə Kafirun surəsini oxuyacaq Allahın izinə. Kim əzbər bilsə əzbərdən oxusun, kim əzbər bilmirsə Qur'an-ı Kerim götürsün və Qur'an-ı Kerimə baxa-baxa yavaş-yavaş oxumağa çalışsın. Hətta hərfləri bilmirsə belə heç olmaz. Qoy baxsın və gözü örgəsin və necə Allah buyurur, vasbir, fə innallaha la yudayyu əcra mən əhsənə amələ, səbret, həqiqətən Allah subhanahu wa ta'ala yaxşı iş görənlərin əməlini zay etməz. Mən oxuduqdan sonra vaxt verəcəm və sonra isə siz mən oxuduqdan sonra o həmin vaxtda
həmin bu ayəti təkrarlayın. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Qul ya eyyuhal kafirun. Qul ya eyyuhal kafirun. La a'budu ma ta'budun. لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي دين لكم دينكم ولي دين بسم الله الرحمن الرحيم قل يا أيها الكافرون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي دين بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم
صِرَاطَ الَّذ۪ينَ اَنْعَمْتَ عَلَيْهِمْ غَيْرِ الْمَغْضُوبِ عَلَيْهِمْ وَلَا الضَّالِّينَ Amin. وَسُبْحَانَكَ اللّٰهُمَّ وَبِحَمْدِكَ وَنَشْهَدُ اَنْ لَا اِلَٰهَ اِلَّا اَنْتَ نَسْتَغْفِرُكَ اللّٰهُمَّ وَنَتُوبُ اِلَيْكَ.